Bakı şehrin merkezinde arkeoloji kazıntılar zamanı Misir Firavunu Ramzes'in olduğu tarihi yerlerden biri tapılmıştı. Aman Allah, neçə əsrlər keçdikdən sonra burada hər şey necə də mükəmməl və canlı. Misir mətbəxinin qədim reseptləri ilə hazırlanmış ləziz yeməklər. Görünür oriental rəqslər və canlı musiqi Ramzesin zövqi ilə seçilmişdir. Burada işləmək yox, istirahət etmək lazımdır. Ramzes restoranı.